Ay təbrik eləyirəm. Eşdim atı olursa. Abi, uşağın adını niyə qoymursan Şıxəli? Qocan Şıxəli babasının adı qoy yaşatsın da. Dahi adam olur bax o kişi. Hə, mətləb. Məhbət sənin üçün burada krosla antenədir, ona regulyovka verirsən. Həmən sözümü dedim, qarda bir də aboratla həyatı boyu götürmərəm. Çünki məhbət kəlimə deyir, məhbət bir dəfə deyir sözü. Baca düşdün, xeyir olasən girişmirsən bu söhbətə. Mən sənə dəfələrlə demişəm ki, mənim söhbətimə girişmə, dəfələrlə. Nə olub sən? Sıxma qolumu bırax. Salamatçılıq. Qırıldı qolumu bırax. Məhbət, burada problem bilsən nədir, mənim qardaşım? Hə. Bu bəsti xala, sənin qaynanan, mənə deyib ki, məhəbbət uşağından Şıxəli qoymasa, sən öz adını öz uşağımın adını Şıxəli qoyacaqsan. Hə. Mən də istəmirəm də, mənim qardaşım. Gəylə sən Luçu qoycuna uşağın adını Şıxəli, söhbət ölsün də bundan da. Nə uzadırsın? Mətləb, mən bir də deyirəm ki, mən sözümü həyatı boyu geri götürmərəm. Məni vurmaqla, zadla belə hədələməyə, mən belə cılız olmağıma baxma. Mən rezin kimiyəm, vurursan qaydıram, vurursan qaydıram. İmkanım var, bazarı da mənə pişim-pişim dənəndə, qəşə belə şirin sözlərdən denə, məhəbbət onda yola gələr. Məhəbbət? Hə? Dostum, bax, sənə pişim-pişim deyəndə, sən gəl, məndən razılaş. Yaxşı, dostum. Hə, bax, başqa məsələ, başqa sözlə. Məhəbbətə pişim-pişim dedim. Olar. Olar. Girəşmək olar. Amma gecdir. Məhəbbət sözünü bir dəfə deyil.